vaxtınız xeyir. Problem varsa problem yoxdur deyib başlayırıq. İşimiz sizin bizə ünvanladığınız şikayətləri işıqlandırıb mümkün həllinə nail olmaqdır. Ünvanımız dəyişilməzdir. Probleminizi yazdığınız məktubu Bakı şəhəri Nərmanov rayonu Əhməd Rəcəbli küçəsi 221 ünvanına poçt vasitəsilə yollaya bilərsiniz. Məktubda özünüz haqqında məlumatı, ən əsası telefon nömrənizi göstərməyi unutmamaq şərtilə. Bundan başqa qaynar xəttimiz də xidmətinizdədir. Bu nömrə zənglər üçün yox, WhatsApp vasitəsilə şikayətlərin qəbulu üçündür. Nömrəyə video şəklində müraciətlər də qəbul olunur. Beləliklə başlayırıq. Verilişimizin qaynar xəttinə öz şikayəti ilə müraciət edən 73 yaşlı Nisa xanım Əzimova başına gələnlərlə şəxsən bizi heyrətə gətirdi. Sizin də həmin sujeti izləyəcəyiniz zamanı bu hissləri yaşayacağınıza əminəm. O, dələduzluğun qurbanı olub. Onu aldadan 30 illik qonşusudur. Çəkiliş zamanı məsələnin Daxili İşlər Nazirliyi tərəfindən araşdırıldığını öyrənsək də, məsələ ilə sizin də tanış olmağınızı istərdik. Ən azı ona görə ki, oxşar üsulla aldanmamaq üçün bir nümunəniz olsun. İzləyək. 73 yaşlı Nisa xanım Əzimova dələduzluq qurbanı olduğunu iddia edir. İtirdiyi isə nə az nə çox, düz 450 min manatdır. Yəqin ki, bu xanımda həmin məbləğin hardan olduğunu soruşacaqsınız. Elə isə lap əvvəldən başlayaq. Nisa xanım paytaxtın Nəsimi rayonu Vəzirov küçəsində yerləşən 3 mənzilin sahibi olub. 2014-cü ildən həmin ərazidə tikinti işləri aparan MTK-lardan biri mənzilləri almaq istəsə də, Nisa xanım təklif olunan şərtlərə razı olmadığı üçün bundan imtina edib. Elə bu vaxt onun qonşusu Nəriman Cavadov adlı şəxs müsahibimizə öz köməyini təklif edib. Hər şey də bundan sonra başlayıb. Cavadov Nərman mənə yaxınlaşdı. Gəldi bizə, dedi Nisə, gəl sən mənə etibarnamə ver. Səni şirkət işçiləri aldada bilər. Mən Cavadov Nərmana etibarnamə verdim. Yalnız mülkün satışına yox, sənədləşmə işinə. 19-cu ilin iyunun 1-də böyük qızım ailəlidir, kiçik qızım çörəyə getmişdi. Bir də gördüm, səhər Cavadov Nərman mənə telefon etdi. Dedi, Nisə, düş aşağı, gedək notarusa, bir də sənətə imza atacaqsan. Tanımadığım bir yerə gəldim. Süzdümə, sonradan öyrəndim ki, ora xalqlar dostluğudur. Apardı, gördüm uzaq bir yerə, gəldik düşdü, balaca bir köhnə notarusu idi. Bir oğlan gəldi, cavan oğlan, girdi içəri, əlində qara paket. Nərmanla görüşdülər, kassaya yaxınlaşdı. Onda gördüm ki, kulüqdan paçka-paçka, skoşlanmış, belə paçkalanmış, skoşlanmış pullar kassaya verdi. Nərman mənə dedi, Nisə, gəl bura imza at, bir sənətə imza at. Amma mənə demədi ki, mən sənin evini satmışam, şirkətə evini satmışam, razılaşmışam, qiyməti özüm qoymuşam. Mən də həddən artıq gözüm zəifdir də. Notarusu bir el kişi durmuşdur da. Dedi, buna xanım imza at. Mən gəldim, imza attım, gör ki oran. Evinin satıldığını başa düşən Nisa xanım Əzimova buna etiraz etməyin gec olduğunu anlayır. Məsələ satış məbləğinə, yəni 450 min manata gəldikdə məlum olur ki, Nəriman Cavadov həmin məbləği qardaşı oğluna ötürüb və bir gün sonra Nisa xanıma çatdıracaq. Həmin bir gün 3 ilə dönür. Bu başladı məni hədələməyə. Hədələdi. Pıl yoxdur hələ, gözlə. Dedim, mən evsizəm. Mənim dedim, evsizəm. Qeydiyyatsız qoymuşsan, evsiz qoymuşsan. O nə deməkdir? Pulu yoxdur, nə deməkdir? Dedi, siz gedin ev axtarın. Narahat olma. Avqustda mənim dostum mənə 500 min pul verəcək. Gətirib verəcəyəm sizin pulunuzu. Avqust getdi, sentyabr getdi, oktyabr, noyabr, dekabr. Nərman, nə oldu bizim pul? Mən 73 yaşın içindəyəm, evci. Nəyin işsən sən? 19-cu ildi qutarırıq. Dedi, Nisə, əlindən nə gələcək? Mənim hər yerdə adamım, mənim pulum, sənin heç ərzə yazmağa pulun yoxdur, imkanın yoxdur, otur kirayı, hər ay kirayı verirəm. Hazırda Nisə xanım keçmiş qonşusu, yəni aldandığı Nəriman tərəfindən kirayə pulu ödənilən evdə qalır. Bu illər ərzində nəinki pul qaytarılmayıb,
əksinə qaytarılmaması üçün qarşı tərəfdən hər cür yola əl atılıb. Hər halda şikayətçi belə deyir. Nisa xanım pulunu geri almaq üçün hüquq mühafizə orqanlarına ərizə yazmaq üçün vəkil tutub. Amma bu dəfə də bəxti gətirməyib. Belə ki, o vəkil tərəfindən də aldadıldığını hesab edir. Hər halda bugün məsələ Daxili İşlər Nazirliyi tərəfindən araşdırılır. Nəticəsi isə hələlik yoxdur. Mən getdim, etibarnaməni ləğv elədim. Bu iki saxtakar vəkilin. Bax, bu da əlimdə. Bu, ləğv elədim. Dedim ki, rəisə, bu mənim təzə ərzəm. Bu da o saxtakar vəkillərin ləğvi, may ayından. Hələ indiyə qədər get, gəl, get, gəl. Nisa xanım Əzimova özünü sığortalamaq məqsədi ilə qarşı tərəflə olan telefon zənglərini, görüşlərini video lentə almağa başlayıb. Təəssüf ki, istintaq materialı sayıldığından həmin video və səs yazılarını sizə təqdim edə bilmirik. Bunun əvəzində adı çəkilən şəxslə Nəriman Cavadovla əlaqə saxlamağa çalışdıq. Zəngimizə cavab verən Nəriman Cavadov polis idarəsində olduğunu, bir saat sonra bizimlə əlaqə saxlayacağını bildirdi. Daha sonra gün ərzində müxtəlif saatlarda ona etdiyimiz onlarla zəng cavabsız qaldı. Problemi bu mövzuya aidiyyatı olmayan vəkillə təhlil etməyə çalışdıq. Vətəndaşlar inanmadıqları, təbii ki, etibar etmədikləri şəxslərlə birgə notariat orqanlarına gedib, orada hər hansı sənədi imzalaması təbii ki, gələcəkdə bir çox problemlərin yaranmasına səbəb olur. Həmin şəxslər notariusda hər hansı sənədi imzalayarkən, notariuslar özləri həmin şəxsin həqiqi iradə ifadəsini müəyyən etməlidir. Yəni, müəyyən etməlidir notarius ki, həqiqətən o adam o həmin alqı satqını öz könüllü iradəsi ilə mi edir və yaxud da ki, imzaladığı sənədin fərqindədirmi? Yəni, notariat haqqında təlimat bu məsələnin hər birini özündə ehtiva edir. Yəni, bu məsələdə notariusların üzərinə də çox ciddi bir vəzifə düşür. Qeyd olunan məsələdə dələduzluq cinayətlərinin, cinayətinin tərkib əlamətlərinin olması ilə bağlı həmin vətəndaş müvafiq hüquq mühafizə orqanına müraciət etməlidir. Həmin hüquq mühafizə orqanı həmin məsələ ilə qədər cinayət işi başlayacağı təqdirdə həmin şəxs cinayət işi daxilində mülki iddia verərək ona dəymiş zərərini tələb etməlidir. Əgər işin hallarına görə cinayət işin başlanmasına dair qərar rədd olunsa, yəni əməldə mülki xarakterli hallar aşkar olunsa, cinayət işin rədd edilməsinə dair qərarda nəzərdə tutulmuş sübut əhəmiyyətli sənədlərə və ifadələrə həmin şəxs istinad etməklə mülki qaydada məhkəməyə müraciət edərək ona dəymiş zərərini məhkəmə qaydasında, iddia icraatı formasında tələb edə bilər. Sonda Daxili İşlər Nazirliyi ilə əlaqə saxlayıb, mövzu ilə bağlı rəsmi cavabı öyrəndik. Oradan bildirildi ki, şikayətçi Nisa xanım Əzimovanın şikayəti Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin İstintaq və Təhqiqat İdarəsində araşdırılır. Onun şikayət elədiyi şəxs, yəni Cavadov Nəriman Mürşidoğlu, idarəyə dəvət olunub, onun izahatı alınıb. Hazırda iş üzrə zəruri istintaq tədbirləri davam etdirilir. İstintaq tədbirlərinin sonunda məsələyə hüquqi qiymət veriləcək. Belə, Nisa xanım Əzimovanın vəziyyəti həqiqətən də acınacaqlıdır. Bir zamanlar 3 mülkü olan qadın ahıl yaşlarında xəstəliklərlə mübarizə apardığı vaxt kirayə evlərə sığınmağa məcburdur. Səbəb isə inandığı şəxsə etibarıdır. Bundan sonra bizim deyəcək sözümüz qalmayıb. Hüquq mühafizə orqanlarının isə deməyə yəqin ki, hələ çox sözü olacaq. Dəfələrlə qeyd etdiyimiz kimi, operativlik naminə öz sujetinizin operatoru da ola bilərsiniz. Bunun üçün şikayətinizi telefon vasitəsilə videoya çəkib, qaynar nömrəmizə göndərməyiniz yetər. Növbəti sujetimiz elə bu qəbildən olacaq. Video Cəlilabad rayonu Kazımabad kənd sakini tərəfindən göndərilib. İzlədiyiniz görüntülər qaynar xəttimizə Cəlilabad şəhər sakini Vüsal Miriyev tərəfindən göndərilib. Vətəndaş bildirir ki, Cəlilabad rayonu Kəzimabad kəndində təqribən 600 metrlik məsafəni əhatə edən bərbad yol sakinlərin gündəlik istifadəsinə xidmət edir. Xüsusən qarlı yağışlı havalarda yaranan gölməçələr və palçıq yoldan istifadəni demək olar ki, mümkünsüz edir. Məktəblilərin də daim istifadəsində olan yolun təmiri üçün dəfələrlə qurumlara müraciət olunur. Olunsa da problem həllini tapmır. Vüsal Miriyev qeyd edib ki, kəndin digər problemi təbii qazla bağlıdır. Və
Belə ki, ərazidə mavi yanacağın yoxluğu kənd sakinlərinə bir sıra çətinliklər yaşadır. Problemlərlə bağlı qurumlarla əlaqə saxladıq. Kəndin yol məsələsinə Cəlilabad rayon icra hakimiyyəti münasibət bildirdi. Video çəkilişlə Kəzimabad kənd inzibati ərazi dairəsində görülən işlər haqda məlumat verildi. Kəzimabad kəndinin kəndə giriş hissəsi də asfaltdır. Kəndin isə daha əsas mərkəzi küçələrinə dairəvi olaraq asfalt döşənmişdir. Qurum tərəfindən yazılı şəkildə isə bildirildi ki, şikayətçilər tərəfindən göndərilən görüntülər yeni yaşayış massivinə aiddir. İndi həmin küçənin də abadlaşdırılması üçün hazırlıq işləri görülür. Kəndə mavi qazın verilməsi məsələsinə isə Azəriqaz İstehsalat Birliyi aydınlıq gətirdi. Azərqaz İstehsalat Birliyi region və Bakı ətrafı kəndlərdə qazlaşma prosesini davam elətdirir və təbii ki, bu proses birliyin öz daxili imkanları hesabına və mərhələli şəkildə həyata keçirilir. Deməli, hazırda 2022-ci ildə Cəlilabad rayonu üzrə qazlaşacaq kənd və yeni yaşayış massivlərinin adları bəllidir. 9 kənd və yeni yaşayış massivinin 2022-ci ilə qazlaşması Cəlilabad rayonu üzrə nəzərdə tutulur. O ki, qaldı sizin dediyiniz Kəzimabad kəndinin qazlaşması məsələsinə, növbəti ilin mərhələsində də bu kəndin qazlaşması Azərqaz İstehsalat Birliyinin gündəmindədir. Ümid edək ki, yeni ildən Kəzimabad kəndinin bütün problemləri həllini tapar və bundan sonra kənd bütövlükdə abad kəndlər siyahısına əlavə olunar. Bugünlük bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri qaynar xəttimizə və poçt ünvanımıza göndərməkdə davam edə bilərsiniz. Görüşmək ümidi ilə, hələlik!